Qəhrəmanlıq, igidlik, vətəni canından artıq sevmək. Bütün bunlar sanki xalqımızın canına, qanına hopmuşdur. Ürəyində vətən sevgisi olan neçə-neçə oğullarımız bu yolda şəhidlik zirvəsinə ucalmışdır. Bugün də onlar xatırlanır, yad olunur. Onları yaşatmaq bizim ən müqəddəs vəzifələrimizdən biridir. Ağdaş biz səhifəsi Unudulmayanlar layihəsində qəhrəman, igidliyi ilə adı dastan olan Ağdaşlı şəhidimiz Mirsalı Əliyevdən söhbət açacaq. Əliyev Mirsalı Əliyar oğlu 1961-ci il may ayının 22-sində Ağdaş rayonu Pirəzə kəndində anadan olmuşdur. 1968-ci ildə Pirəzə kənd orta məktəbinin birinci sinifinə daxil olan Mirsalı 1978-ci ildə orta məktəb bitirir. 1979-cu ildə hərbi xidmət üçün Almaniyaya yollanır. Sonralar Sverdlovskidə Ali Hərbi Tanksırıq Məktəbini bitirir. Təyinatla Zakarpatiya Hərbi Dairəsində xidmətdə olur. Çernovski şəhərində baş leytinat rütbəsində hərbi hissədə rota komandiri vəzifəsində çalışır. 1987-ci ildə öz sinif yoldaşı İradə xanımla ailə həyatı qurur. İki övladı var. 1991-ci ilin payızında ailəsi ilə birlikdə Azərbaycana gəlir. Vətənimizin üzərini qara bulutlar alanda, Qarabağda ölüm-dirim vuruşmalara gedəndə Mirzalı kimi qeyrətli oğullara, hərbi işi yaxşı bilən zabitlərə böyük ehtiyac vardı. Mirzalı öz xahişi ilə könüllü olaraq orduya qatılır. Tank batalyonunun komandiri idi. Onun batalyonu neçə-neçə kəndin ermənilərdən təmizlənməsində fəallıq göstərdi. Mirzalı öz tankı ilə düşmənin neçə-neçə texnikasını sıradan çıxartdı. Laçında, Ağdərədə, Naxçıvanikdə, Pircamalda, Ağdamda ağır vuruşmalar doldu. Komandirlik etdiyi tank batalyonu düşmənin başına od elədi. 1992-ci ildə sentyabrın 9-unda Ağdamın Abdal Gülablı kəndi uğrunda gedən vuruşmalarda Mirzalı ağır yaralandı. Onu Bakıya gətirdilər. Hərbi qospitalda aldığı yaradan Mirzalı Əliyev şəhidlik zirvəsinə ucaldı. İki gündən sonra isə onu doğulub boya başa çatdığı Ağdaşın Pirəzəkənd qəbristanlığında dəfn etdilər. Torpaqlarımız uğrunda şəhidlik zirvəsinə yüksələn Mirzalının xatirəsi əbədləşdirilmişdir. Bir zamanlar təhsil aldığı Pirəzəkənd orta məktəbinə onun adı verilib. Xatirə lövhəsi vurulub. Ölüm sənə yaraşmır. Sən ölməli deyildin. Neçə odlu bölgədə qələbələr qazandın. Üç rəkli bayrağımı sən uca tuta bildin. Özünü yox. Həmişə xalqı düşündün, andın. Qəhrəmanlıq göstərib neçə ağır savaşda. Düşmənlər üzərində şanlı zəfər çalmışsan. Amirsalı, odur ki, bugün doğma Ağdaşda. İnsanların qəlbində heykəl tək uçalmışsan. Ruhun şad olsun. Allah rəhmət eləsin.